İş adamı Mübariz Mənsimov qızı Nüşabə ilə bağlı sosial media hesabında paylaşım edib. İş adamı qızı ilə fotosunu paylaşıb və qızının doğum gününü təbrik edib. Ad günün mübarək, canım Nüşabəm. Sənin adının mənası həyat suyu, dirilik suyu deməkdir. Həqiqətən belədir. Mənə ilk dəfə müqəddəs ata adını qazandıran insan sən oldun. Və səninlə həyatıma sanki su səpildi. Həyatım dirildi. Həyatın su təki nurla dolu, gözəlliklərlə zəngin olsun. Təbrik edirəm səni, gözəl qızım.